ABŞ-nin keçmiş vitse-prezidenti Kamala Harris, Donald Trump'ın Venezuela prezidenti Nicolas Maduro'ya qarşı keçirdiyi əməliyyatı kəskin tənqid edib. O bildirib ki, Maduro qəddar diktator olsa da, bu fakt əməliyyatın qanunsuz və yanlış olmasını dəyişmir. O vurğulayıb ki, bu cür müdaxilələr xaosa səbəb olur və nəticədə Amerika ailələri bunun bədəlini ödəyir. Bəs bu hadisə Trumpa qarşı ölkədə kütləvi narazılıq yarada bilərmi? Mövzu ilə bağlı Today Press TV-yə danışan siyasi analitik Abutalib Səmədov hesab edir ki, Trump Maduronu həbs etməklə nüfuzunu qoruyur və siyasi üstünlüyünü gücləndirir. Trump'ın Venezuela prezidenti Maduronu həbs etməsi iki əsas məqsədə xidmət edir. Bir tərəfdən Trump'ın nüfuzuna kifayət qədər zərbə vurmuş və vurmaqda davam edən Epstein qalmaqalını unutturmaq, onu kölgədə qoymaq. Digər tərəfdən ilin sonunda keçiriləcək seçkilərdə Nümayəndələr Palatasında və Senatda çoxluğu qoruyub saxlamaq. Ekspert qeyd edib ki, Trump ədaləti, nefti və narkotiklə mübarizəni əsas məqsəd göstərir. Trump ədaləti bərpa etdiyini iddia eləyir. 50 il bundan əvvəl Qərb neft şirkətlərinin, o cümlədən Amerika Birləşmiş Ştatlarının iri neft şirkətləri də Venezuela'da işləyirdi. Onların əllərindən alınmış və milliləşdirilmiş nefti sahiblərinə qaytarmaq istəyir. Ədaləti bərpa eləyir. O vurğulayıb ki, ABŞ-nin yeni milli təhlükəsizlik strategiyasında açıq şəkildə göstərilir ki, Amerika qitəsi ABŞ-nin təsir zonasıdır və buraya heç bir dövlət müdaxilə edə bilməz. Monroe doktrinasının davamı kimi yeni milli təhlükəsizlik strategiyası qəbul olunub. Bu kifayət qədər təhlükəli bir məsələdir. Çünki Amerika Birləşmiş Ştatları digər bölgələrdə əvvəlki qədər fəal olmayacaqlarını deyirlər. Və bu, digər dövlətləri həvəsləndirə bilər. Amerika Birləşmiş Ştatları Venezuelanı tutdusa, Rusiya niyə hansısa keçmiş Sovetlər İttifaqına daxil olan bir dövləti tutmasın? Yaxud Çin nədən Tayvanı tutmasın? Çox təhlükəli hadisələr baş verir və bu bizim üçün də müəyyən qədər təbii ki, təhlükəlidir. Abutalib Səmədov sonda əlavə edib ki, ABŞ-də Venezuela əməliyyatı hələ narazılıq yaratmayıb. Jalə Rövşən, Namiq Abbasov, Today Press TV.